Salam əziz kanal izləyiciləri. Bugün sizə Qəbələdə satışa çıxan bir torpaq sahəsini təqdim etmək istəyirəm. Torpaq sahəsi Polad Həşimov və Seyid Əzim Şirvani küçələrin kəsişməsində yerləşir. Gördüyünüz kimi torpaq sahəsi əsas yolun tam kənarında yerləşir. Küçə işıqlandırılması, kommunal xətlər, kanalizasiyalar təchiz olunur. Bu isə torpağın giriş qapısı. İçəridə yarım tikili ev var. Qəşəng dağ mənzərəsi var. Əziz izləyicilər, kanala abunə olmağı unutmayaq. Kənarı daş hasarlıdır. 10 sotdur. Gördüyünüz bu torpaq sahəsi 2 yerə bölünərək də satıla bilər. Ümumilikdə 110 min manata təklif olunur. Maraqlananlar aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilər.